Novruz bayramı ərəfəsində Baş Prokurorun müavini, Respublikanın hərbi prokuroru Ədliyyə General Leytinantı Xanlar Vəliyev Şuşa və Xan kəndində yerləşən hissə və bölmələrdə olub. Hərbi prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, Xanlar Vəliyev Müdafiə Nazirliyinin yüksək rütbəli vəzifəli şəxsləri ilə birlikdə bayram tədbirlərində iştirak edib. Hərbiçiləri Novruz bayramı münasibəti ilə təbrik edən Xanlar Vəliyev çıxışında bildirib ki, Prezident İlham Əliyevin yüksək diqqət və qayğısı sayəsində silahlı qüvvələr maddi texniki bazası əhəmiyyətli dərəcədə möhkəmləndirilib. Arsenalı ən müasir silah-sursat, hərbi texnika və digər avadanlıqlarla bir qədər də zənginləşib. Həmçinin hərbiçilərin sosial vəziyyəti davamlı olaraq yaxşılaşıb. Mənəvi psixoloji hazırlıq səviyyəsi və döyüş əhval-ruhiyyəsi yüksəlib. Digər çıxış edənlər də xalq-dövlət ordu həmrəyliyinin gücündən danışıblar.